Ötən gün Şəhrurda baş verən qətlin bəzi detalları məlum olub. Rayonun Yengicə kəndində qeydə alınan hadisəni törətməkdə şübhəli bilinən 1994-cü il təvəllüdlü Elvin Zaxarov qətlə yetirilən 1973-cü il təvəllüdlü Fariz Ağayevin yanında işləyib. İlkin mübahisə pul üstündə düşüb. Mübahisə zamanı tərəflər bir-birlərinə söyüşsüb. Daha sonra Elvin Zaxarov bıçaqla kənd meydanına gələrək Fariz Ağayeva qətlə yetirib. Qətlə yetirilən Fariz Ağayev cinayət o Al aləmdə tanıv Vüqar kimi tanınan keçmiş məhkum Vüqar Ağayevim qardaşıdır.